Qanunsuz erməni silahlılarının Xocalı və Ağdamda uçuşlar həyata keçirməyə cəhd edən kvadrokopteri ələ keçirilib. Bu barədə Azərbaycan Müdafiə Nazirliyindən məlumat verilib. Bildirilib ki, Rusiya sülhpəramlılarının müvəqqəti yerləşdirildiyi Azərbaycan ərazisindəki qeyri-qanuni erməni silahlı dəstələrinə məxsus kvadrokopter noyabrın 26-sı saat 11:28-də Xocalı rayonunun Şuşa kənd yaşayış məntəqəsi, 11:46-da isə Ağdam rayonunun 7 xırman yüksəkliyi ətrafında bölmələrimizin mövqeyləri üzərində kəşfiyyat məqsədli uçuşlar həyata keçirməyə cəhd göstərib. Azərbaycan ordusunun bölmələrinin sayıqlığı nəticəsində aşkar edilən kvadrokopter xüsusi üsulla endirilərək ələ keçirilib.